Hörmətli izləyicilər, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Adətən qız övladının doğulmasına görə qadınlara ə-iradə tuturlar. Lakin qadının burada heç bir günahı yoxdur. Bioloji nöqteyi nəzərdən gələcək uşağın cinsini ana deyil, ataya təyin edir. Bu nə deməkdir? Bəs bunu qabaqcadan proqnozlaşdırmaq mümkündürmü? Təbii ki, tam mümkün deyil. Lakin, Aberystwyth Universitetinin Böyük Britaniya alimləri çoxlu sayda statistik və genetik materialları təhlil etdikdən sonra belə nəticəyə gəliblər ki, bir neçə bacısı və bibisi olan kişilərin daha tez-tez qız övladları və əksinə nəsildə kişilər çox olanlarda, qardaşlar, əmilər daha tez-tez oğlan övladları dünyaya gəlir. Bundan əlavə alimlər aşkar ediblər ki, birinci və ikinci qan qrupu olanlarda qız övladlarının dünyaya gəlməsi ehtimalı daha çoxdur.